Zəfər bayramımız mübarək olsun. Ürəkdən təbrik edirəm. Şəhidlər ölməzdir, vətən bölünməz. Vur bizi gözləyir, doğmaz qanama. Adını bu ölkənin tarixinə əbədi olaraq həkk etdirən, canından can verib yurdu bütöv, dik saxlayan oğulların sayəsində Azərbaycan artıq 2-ci ildir ki, başı uca zəfər gününü qeyd edir. Vətən müharibəsində əldə edilən qələbənin işğaldan azad olunan torpaqlarda keçirilməsi isə sadəcə ölçüyə gəlməz, sözlərlə ifadə olunmaz hisslərdir. Tariximizin zəfər təntənəsi, böyük qayıdışın ilk qədəmlərinin atıldığı Zəngilan Ağalı kəndində isə bir başqa möhtəşəmdir. O kadar sevinçliyiz ki bu 29 yıl dərslərində gözlədiyimiz öz dədə-baba yurdumuza gəlmişik. Buna sevinirik. Təşəkkür edir dövlət başına ki bizə bu şəraiti yaratdı. Biz də vətən uğrunda canımızı qoyduq və Allah şəhidlərə rəhmət eləsin. Onların qanı bahasına gəldik. Öz dədə-baba yurdumuzda rahat şəkildə yaşayırıq. Şükürlər olsun Allah, bir de bugünkü günlərdə şükür. O qədərə bayaqdan oturup burada şükür edirəm. Ki biz de belə gəlib bu vətənə 30 ildən sonra gəlib bu vətənimizə biz qovuşa bilərdik. O səbəbdən hər görüşəm, gül çiçək alıb gələrdim, görən bizə nə oldu ki? Bugünkü günü bizə yaşadan o şəhidlərimizə Allah rəhmət eyləsin. Onların qanı üzərində tökülüb qurulan bu torpağa sonuna qədər gözəl olsun mənim balam. Allah prezidentimizə də dəyməsin ki, onlara bu gözəl şəraiti yaradıb, dağılan evləri bərpa eləyib, gözəl şərait qurub onlara veribsə, çox sağ olsun. Allah Taala bu gözəlliyi onlara heç vaxt əksik eləməsin. Bugünkü bayrama görə çox-çox sevinirik. Biz öz həyatımızı burada gözəl yaşayırıq. Həyatımızda işləyirik. Tez-tez belə sakinləri yad eləyən qonaqlarımız gəlir. Bizə belə konsertlər verirlər. Biz özümüzü burada ən xoşbaxt insan hesab eləyirik. Şərəf ilə sən ucaldın, dirəndir hər evladın, ucal, Mətin Azərbaycan. Düşmənlərdən təmizləndi dədə-baba torpağımız, canlarını fəda edən şəhidlərin ruhu şaddır. Xəbər olsun mübarizə, Qarabağ artıq azaddır. Bugün zəfər günümüzdür, bütün Azərbaycanların zəfər günü təbrik edirəm.